Qurbanlıq əhkamları. Allah öz qullarını qurbanlarla ona yaxınlaşmağı sevəcək şəkildə yaratmışdır. Biz hər bir ümmət üçün qurbangah müəyyən etdik ki, Allahın onlara ruzi olaraq verdiyi heyvanları qurban kesərkən Allahın adını çəksinlər. Bu qurbangahlardan biri də qurbanlıq heyvandır. O İslamın açıq şüarlarından və təəkküd olunmuş sünnələrindəndir. Onun vaxtı bayram namazından sonra başlayır və təşrik günlərinin 3-cü günü gün batması ilə bitir. Qurban ancaq otlayan heyvanlar üçün kəsəldir. Bunlar dəvə, inək və qoyumdur. Toyuq, dovşan, maral və s.ə kəsmək səhih deyil. Sağlam kök heyvan seçmək sünnədir. Bu da uca Allahın bu ayəsinin təfsiridir. Bax belə Hər kim Allahın ayinlərinə hörmət etsə, bilsin ki bu qəlblərin təqvasındandır. Qurbanlığın kəsilmə yaşına çatması şəriətdə vacibdir. O da dəvələrdə 5 illik, inəklərdə 2 illik, keçlərdə 1 illik və qoyunlarda isə yarım illik olmalıdır. Kəsilmə yaşından aşağı, kök olsa belə qurban kəsmək olmaz. Nə tək gözlü, nə xəstəliyi aşkar olan Nə aşsalığı aşkar olan, nə də həddindən artıq arıq heyvan kəsmək olmaz. Qulaq, buynuz və quyruğun qüsuruna gəlincə bu bəyənilmir, amma səhih olmasının qarşısını almaz. Elə isə çalışın ki, qurbanınız gözəl və hər bir qüsurdan salamat olsun. Və bilin ki, qurbanın qəbul olunması təqvaya bağlıdır. Uca Allah buyurur: "Allah ancaq müttəqilərdən qurban qəbul edər."